Ağstafada Qurban Bayramı ilə əlaqədar olaraq yarmarka keçirilib. Yarmarka 2 gün, iyul ayının 20-si və 21-i keçirilir. Yarmarkaya iri və xırda buynuzlu heyvanlar çıxarılıb. Yarmarka bazar qiymətindən aşağı olaraq xırda buynuzlu heyvanların ətinin 1 kiloqramı 9 manata, iri buynuzlu heyvanların isə ətinin 1 kiloqramı 7 manata satılır. Satışa çıxarılan heyvanların sağlamlığı yoxlanıldıqdan sonra satışa icazə verilir. Bu qurban kəsimi məsələsində belədir ki, istər ictimai yerdə, istər fərdi qaydada kəsiləndə halallıq məsələsinə diqqət eləmək lazımdır. Yəni, niyyət sırf Allah üçün qurban bayramının əməllərinə xas şəkildə yerinə yetirilməlidir. Bildiyiniz kimi, bu gün bütün dünya müsəlmanları, o cümlədən Azərbaycan xalqı qurban bayramını bu gün və səhəri gün qeyd etməkdədir. Ağstafa rayonu və Ağstafa şəhəri olaraq da bugün bizdə, bugün və sabah Qurban Bayramı münasibəti ilə yarmarka təşkil olunmuş. Yarmarkada iri buynuzlu və xırda buynuzlu heyvanlar satışa çıxarılmış və Yarmarka yerində kəsim məntəqəsi də təşkil edilib. Kəsim məntəqəsində qurbanlıq heyvan alan şəxslər yerindəcə heyvanlarını kəsdirib apara bilərlər. Ayşə Məmmədli, Kamran Əskiparalı, Rüfət Tağıyev, Dünya TV.